Türkiyənin 81 vilayətində təşkil edilən və 4 gün davam edən Çənbər 17 əməliyyatları zamanı axtarışda olan 2756 qaçaq şəxs saxlanılıb. Bu barədə Türkiyə Daxili İşlər Naziri Ali Yerlikaya özünün X sosial şəbəkə hesabında məlumat verib. Məlumata görə saxlanılanlardan 2736 nəfərin 5 ilədək, 14 nəfərin 5 ildən 10 ilədək, 6 nəfərin isə 10 ildən artıqdır axtarışda olduğu üzə çıxıb. Həmin şəxslərdən 456-sının oğurluq, 398-inin narkotik vasitələr, 316-sının qaçaq malçılıq və mütəşəkkil cinayətlər, 228-inin dələduzluq, 96-sının talama, 75-inin seksual xarakterli cinayətlər, 30-unun qətil, 19-unun terrorçuluq və 1138-inin digər cinayət maddələri üzrə axtarışda olduqları müəyyən edilib.